Şair neceki ki güneş ay saçır nurunu Yer göyden koparır öz gürurunu, Bülbül ilham umur gülden çiçekten Şam getirir pervanenin sonunu neceki bir uşak bir alma ile Sevinip isteğin getirer dile Bir ana öz ciğer paresi üçün qatılanar hər şeyə ölümə belə necəki aslanın sahibi olmaz meyxana əhlinin rahibi olmaz iki dost ya qardaş arasındakı dava dalaşların qalibi olmaz olmaz bir şairin ruhunda ləkə əgər lap dünyanın yükünü çəkə əyilməz vəkilə vəzirə şaha inam mə diksinə qorxay səkə Vücdanın bayraqdak tutub əlində, ilhamın bayraqdak tutub əlində yazar qarşısında padşah olsa da, nökəsanın bayraqdak tutub əlində onu əyilməyə, təzim etməyə, namünasib yoldan keçib getməyə məcbur etməyin yox məncə imkanı, ya yalan yazmağa, ya eşitməyə bu qədər vüqarı, şanı içində Heç bir rahat olmaz canı içində vurnu xar çarpışar barışa bilməz əriyər özü öz saanı içində şairin qəlbinə toxunsan əgər yerlər nərə çəkar göylər kişnəyər çünki ona gələr ilahi səda o haqqın fikrini sözlə söyləyər